Ya kardeş kesme, sana yemin ediyorum. Kesme kafa. Şu. Real'dasınız. Hazırda 20 saate yakın aktarış zamanı. Dağıntılar altında kalan 8 yaşlı körpənin meydi tapıldı. Hazırda kadrlardan da onu görmek mümkündür. Ve qeyd edelim ki, Fövqəladə Hallar Nazirliyinin xilas etmə axtarış əməliyyat qrupu akşam saatlerinden itibaren dağıntı altında kalan körpənin axtarışını həyata keçirir. Bundan əlavə 6 nəfər dağıntılar zamanı xilas olunub, 1 nəfər isə meydi adiyyat üzrə təhvil verilib. Hazırda siz kadrlardan dağıntı altında kalan 2002-ci il təvəllüdlü, yəni 8 yaşlı qız uşağının dağıntı altından çıxarılan meydini görürsünüz. Fövqəladə Hallar Nazirliyinin xüsusi xilas etmə qrupu dağıntı altından həmin körpənin meydini çıxardılar və təcili tibbi yardım maşını ilə adət üzrə təhvil verilir. Çox təəssüf ki, ümidlərimiz puça çıxdı. Biz 8 yaşlı körpənin sağ gözləyirdik, lakin onun dağıntılar altından meydi çıxarıldı. Və siz hazırda kadrlardan görürsünüz. Əslində bu görünənlər yalnız ürək parçalayan durumdur. Allah dağıntılar altında qalan vətəndaşlarımıza rəhmət eləsin, sağ qalanlara isə şəfa versin.